Mütəffifin surəsi Məkkədə nazil olmuşdur. 36 ayədir. Bağışlayan və mehriban Allahın adıyla. Vay halına çəkidə və ölçüdə aldadanların, o kəslər ki, özləri insanlardan bir şey aldıqları zaman onu tam ölçüb alar. Onlar üçün ölçdükdə və ya çəkdikdə isə onu əskildərlər. Məyər onlar öləndən sonra diriləcəklərini düşünmürlərmi? Özü də dəhşətli bir gündə. O günü bütün insanlar haqq hesab üçün aləmlərin Rəbbinin, Allahın huzurunda duracaqlar. Xeyr, şübhəsiz ki, pis əməllərə uyanların, kafirlərin əməl dəftəri, şeytanların əməllərinin yazıldığı və ya cəhənnəmin ən alt təbəqəsi olan siccindədir. Sən nə bilirsən ki, siccin nədir? O yazılı bir kitabdır. O gün vay halına yalan sayanların, o kəslər ki, haqq hesab gününü yalan sayarlar. Bunu isə ancaq həddini aşan, günaha batan yalan sayar. Ayələrimiz ona oxunduğu zaman, bunlar qədimlərin əfsanələridir, uydurmalarıdır deyər. Xeyr, belə deyildir. Əslində onların qəlblərini qazandıqları günahlar qaplamışdır. Xeyr, o gün Rəbbinin mərhəmətindən məhrum olacaqlar. Sonra cəhənnəmə varid olacaqlar. Sonra da onlara, bu sizin dünyada yalan saydığınız cəhənnəmdir deyiləcəkdir. Xeyr, möminlərlə kafirlər eyni ola bilməzdir. Şübhəsiz ki, yaxşı əməl və itaət sahibi olan möminlərin əməl dəftəri, Allahın ən müxlis bəndələrinin əməlləri yazıldığı və ya cənnətin ən yüksək mərtəbəsi olan İlliyundadır. Sən nə bilirsən ki, İlliyun nədir? O yazılı bir kitabdır. Onu ancaq Allaha yaxın olan mələklər görə bilər. Həqiqətən yaxşı əməl və itaət sahibi olan möminlər nəim cənnətlərində olacaqlar. Onlar taxtlar üstündə əyləşib Allahın hazır etdiyi nemətlərə tamaşa edəcəklər. Sən ey Peyğəmbər, onların üzlərində cənnət sevinci görəcəksən. Onlara gözəl ətirli, təmiz, möhürlü qablarda olan içki, rəhiq içirdiləcəkdir. Onun içində rəhiq olan qabın möhürü müşkdür. Qoy yarışanlar onun üçün yarışsınlar. Ona təsnim suyu qatılmışdır. O təsnim elə bir çeşmədir ki, ondan təmiz halda yalnız Allaha yaxın olanlar içər. Qalanlara isə o rəhiq içkisinə qatılıb verilər. Həqiqətən günahkarlar iman gətirmiş kimsələrə dünyada gülürdülər. Möminlərin yanlarından keçərkən onları dolamaq məqsədi ilə bir-birinə qaş-göz edirdilər. Ailələrinin, yaxın adamlarının yanına qayıtdıqda isə onları doladıqları üçün kefləri kök qaydırdılar. Onları, möminləri gördükdə, doğrusu bunlar haqq yoldan azanlardır deyirdilər. Halbuki onlara, möminlərə nəzarətçi göndərilməmişdir. Bugün isə möminlər kafirlərə güləcəklər. Onlar taxtlar üstündə əyləşib baxacaqlar ki, görsünlər, kafirlər öz əməllərinin cəzasını aldılarmı? Əlbəttə aldılar.